شروط الصلاة 9. Namazın şərtləri 9'du. قبل أن ندخل في الصلاة لابد أن نأتي بهذه الشروط. Namaza başlamazdan öncə mütləq bu şərtləri yerinə yetirməliyik. الشرط الأول الإسلام. Şərtlərdən birincisi müsəlman olmaqdır. فلا تصح صلاة الكافر. Kafirin namazı səhih deyil. من يسب الرب من يسب النبي صلى الله عليه وسلم من يستهزئ بالدين الإسلامي. Kim Allahı və peyğəmbəri söyərsə və dini araya qoyub lağ edərsə, istehza edərsə, bunlar hamısı, bunların qıldığı namaz batildir. Hətta yətub. Ta ki o tövbə edənə qədər. Mən yəsubbə səhabə, rəzvanullah aleyhim. Həmçinin sahabələri söyənin də namazı batıl olur. Yəsjidu lil qubur. Həmçinin qəbirlərə səcdə edənin də namazı batıl. Həmçinin qəbirləri tavaf edənin də hükmü eynidir. Yəzbəh lil cin. Cinlər üçün və qəbirlər üçün qurban kəsənin də hükmü eynidir. Hələ təqbəl səlatu hətta yətub. Bu insanların tövbə edənə qədər namazı qəbul deyildir. Əl-thani əl-aql, fələ təsih salatəl məcnun. İkincisi, ağıldır, ikinci şərt ağıldır, dəlinin namazı qəbul deyildir. Nəam, və səkran min bəbi əvlə. Həmçinin keyfli, içkili adamın da namazı eyni hökmdədir, çünki o daha betərdir. Fənəmnə əs-səkran min şurbil xəmr və nəmuru bis-salə. Biz içkili adama, içkidən mane oluruq, ona qadağan edirik və eyni zamanda da ona namaz qılmağı əmr edirik. Nəam, izə kən lədəyinə məriyid, yəzhəb ənhu l-aql, yəni vaqt və yərcə iləyhi vaqt. Həzə l-vaqt ləzi yərcə l-aql ləhu fiyh, izə təməkkən min iqamətə s-salə, ləbuddin yusalli. Və illə səqatat əni. Və bəzi insanlar var ki, ağlı hərdən gedib gəlir. Bu insanlar ağlı qaydan vaxtı, ona həmən vaxtı namaz əmr edirik. Ağlı gedəndə isə artıq namaz ondan düşür. Amma ağlı üstünə gələndə həmin üstündə olduğu vaxtın namazlarını qılmalıdır. Əşşərtə thəlifə təmiyiz, ləysə l-buluq, yəni yufərriq bəyin əşyə, yərif ənnu həzə mə və həzə nar, yərif əs-sual vəl-cavab. Üçüncü şərt seçim yaşına çatılmaqdır. Seçim yaş dedikdə, yəni bu həddi buluq qəst olunmur. Bundan məqsəd insanın, yəni ağ-qaradan seçməsidir. Yəni hər bir şeyin, yəni suyu oddan seçməsi və bu kimi seçim suala cavab verməsi, bu kimi şeyləri bilməsi onun seçim yaşına çatılması deməkdir. Nəam, fəhəl təsih salatəs-səğir? Sual çıxır ki, bu uşağın qıldığı, seçim yaşında olan uşağın qıldığı namaz səhihdirmi? İzə kən yuməyiz, fəsalatü səhihə və illə batilə və Allahu ələm. Əgər o seçim yaşındadırsa, seçə bilirsə, onun qıldığı namaz səhihdir. Əgər seçə bilmirsə, namaz batildir, düzün Allah bilir.